Vaxtınız xeyirli olsun, hörmətli, dəyərli müsafirlərimiz və şəhər və xoriyyat sevənlər qardaşlarımız. Hər şeydən öncə, Kərkişdən Duz Xurmatıya qucaq dolusu salam gətirdik. Gecəmizin tarixi 2007 ili 12. ayın 5-i 2007 ilin son günlərində yaşıyoruz və 2008 ilini dəqqə-dəbəqqə bəkliyoruz və gözləyoruz və niyaz-ı təmənni edərik 2008 ili mutlu və saadət ili olur bütün millətimizə. Duz Xurmatı da dəyərli əbələrimiz bizə bu dəvəti verdi. Təzirət şəbab və təzirət təsahil sahabi, şəbab və təsahil sahabi qardaşlarımız Bay Haqqi və Salman yeni şəhər bandını armağan edək bütün millətimizə və biz məmnuniyyətlə bu dəvəti qəbul etdik. Amma gecəmizə qatılan sənətçilər var. Orq ustadımız, qardaşımız Hüseyin Rəşid bulunmaqdadır. Və kəmən niyan ustadımız Məhəmməd Məcid Duzlu. Və təzirə qaxan Bay Haqqi və Salman təzirət təsahil və şəbab. Və aramızda bir səs sənətçi müsafirimiz də var, Məhəmməd Duzlu. Və Kərkişdən gələn bir taxım qiymətli müsafirlərimiz də var. Usta Haşim Bitar İskəndər babası və Murad kebabçı, onlara can gönüldən deyərik, xoş gəliblər, safaları gətiriblər və bütün Duz Xurmatı millətinə və saygılarımız bütün şairlərə və ədəbiyyatçılərə və qoryasılara və bən qan qardaşımız Zəhat Dəmirçi bu günün şiir və xoriyyatlarını armağan edirəm gəvlümlə bütün Tuz və Kərkük və Tilafər və bütün Türkman elinə sağ olun, var olun. Əgri yoluyan qoyduq, işdə tutduq düz yolu. Gedirik bu düz yolda, bilmirik bizə nə olu. Bir ağaya güvandıq, dağıtdı həbbimizi. Bələ çaşırtı bizi, itirdik sağı solu. Bu cənnət diyarımız dönübdi cəhənnəmə. Bu cənnət diyarımız dönübdi cəhənnəmə. Nəcə təhəmmül edək gündə bin dənə ölü. Allahın havasında biz qoxluya bilmirik. Qan cəsəd qablayıbdı dağı dərəni gölü. Sür saldı xana yüzlər, yıxıldı yana yüzlər. Adam vardan səfiri, həsrətdi dənə yüzlər. Bu diyarda günahsız bulandı qana yüzlər. Diyarda xanım var, qılıncım qalxanım var. Nəcə bu yanı salım, yüz gömülən canım var. Nişanda o nişandı, torpağında qanım var. Bax gövlüm yarasına,
tez olaş sarasına, kafirler fitne saldı İslamlar arasına. Axtı gözümüz yaşı, sönmez gövül ataşı. Ne dindi, ne imandı, kardeş vurdu kardeşi. Dünyanın tapısı var, çok güzel yapısı var. Irak'ın her yerinde imamlar kapısı var. Dünyanın tapısına, bak güzel yapısına. Beşer olsun, düşmesin reziller kapısına. Gül açsın, koyun bağlar gül açsın. İslam İslam'a karşı nece dursun gül açsın. Din iterse, her kalmaz din iterse. Bize olduğu zulüm görmedi din iterse. Çıxıbdı beldə yaram, bəs vəfalı insana hər zaman beldə yaram. Yüz ərgənə, yığışıb yüz ərgənə, adam var on oğlu var, şər satar yüz ərgənə. Acıq biz, heç demərik acıq biz. Yada illətə sallıq, hə acıq və acıq biz. Yüz gözə, gözü dəgər yüz gözə. Kərşücün bir gözü var, su verir yüz gözə. Əlimə aldım dərtli qələmi, istərəm yazım dua salamı. Keşə dönəydim ana yurduna, burada yazaydım öz məhəlləmi. Əlimə aldım dərtli qələmi, istərəm yazım dua salamı. Keşə dönəydim ana yurduna, burada gezəydim öz məhəlləmi. İstərəm qırım bir də tobamı, gövlüm istərə əski obamı. Üç vaxt duam budur məvlədən, ölmədən əvvəl görüm babamı. Keşə dönəydim, sizi tapaydım. Əski yerimə toxum səpəydim. Bazı qardaşdan girəydim evə, nənəmin əlin bir toxu paydım.
yıxdılar üzgək qalamı, bizdən kəstilər məktub salamı. Damlar yıxıldı, evlər köç etdi, zalim adamlar sürdü balamı. Dərdim demərəm, yevlümdə qalsın, arif adamlar bu hala dalsın. Məhşərə təkin çağırıram Allah, zalim adamdan haqqımız alsın. Şirinlik şordan olmaz, yolçuluk kordan olmaz. Her insan rızkını yer, hiçbir şey zordan olmaz. Yaralıdan kan geli, düşer yanbayan geli. Bir hak sual soranda çok kimseye dan geli. Aparın hansı məni, eylavın hansı məni. İstirəm xanovuzda görsün kervansı məni. Nənəm saçın yolur, babam malın. Nənəm saçın yolur, gözü yaştan dolur. 5-10 yabancı gəlib babam malın bölür. Düşdük kafeslərinə, qaldıq havaslarına, hattı vaxt diskinlik patlama səslərinə. Yabancı dalım alıp, elimden malım alıp, mazlum nece göz açtın etrafın zalim alıp. Benim kahir yemağım, bozdu fikir damağım, zehire döndürdüler bu şirin yaşamağım. İgidleri asırlar, yıxılanı basırlar, burada kurban yerine beşerileri kesirler. Yapımız yapırlar, ne de bizi tapırlar. Evvel hak kız kapardı, indi adam kapırlar. Biz severik sizleri, siz de tutun bizleri. Düzlerden yaşamışık, unutmarık düzleri. Bizlere hain çıkan kara kalı üzleri. Gelen kervan biz hansı, yola sallıq yüzleri. Yanıq biz, xarab yoldan yanıq biz. Ateş bize ne inersin, çok görmüşük yanıq biz.
üzbe üz vurulmarıq. Çox sərtiq vurulmarıq. Ağalar balasıyıq, qoyunla sürülmərik. Hər kəsə zəkat olmaz, xarab söz həkat olmaz. Millət əyi olmasa bura məmləkət olmaz. Bu diyarda şərtiq biz, yuvamız var qərtiq biz. Əfəndidən əfəndi, sərt adamdan sərtiq biz. Gözümüzün yaşları qurudu ataşları. Bizi belə görmə on, görmüşük savaşları. Qara gün yoldaşıyıq, tutarıq yoldaşları. Düz xürmatı milləti, hə üskəşdi başları. Saçımızın ağları sayar əski çağları. Kərkücü millət tutub xurmatını dağları. Əgridən həz etmərik, həz sevərik sağları. Qoyun çalaq, üç kəmən qoyun çalaq. Xərxəs qassab da gülüq, çobandan qoyun salaq. Türkman diyar, mən Türkman, Türkman diyar. Balamız dil asanda ilk əvvəl Türkman diyar. Baxma on xor bizlərə, su gəlib şor bizlərə. Gecə icnəni görürük, deyirlər kör bizlərə. Dünya məni səsləsə, bələm havaslasa, bin tək məni bəsləsə, olmaz öz babam təki. Baxçananca tut versə, yüz levun zümbut versə, bin tək mənə süt versə, olmaz öz nənəm təki. Bu dünya mənə malsa, sərvəti mənə qalsa, bin yoldaş yanım alsa, olmaz qardaşım təki. Dünya mənə baş desə, gözdən verirəm yaş desə, 50 qız qardaş desə, olmaz öz bacım təki. Tarixim obam desə,
ettığım tobam dese, bin bala babam dese, olmaz öz balam tercih. Əlində ləgən adam, haqqa baş əgən adam, ol məclislər sarrafı, adam ol bəgən adam. Əlində qazan adam, dinləri azan adam, kimsəyə bel bağlama, öz haqqı qazan adam. Tutubdı torbalamı, edibdi kör balamı, akibet mən öldüysem baş elə sor balamı. Uzaq edər, yar yolun uzaq edər, adam var üz qərələr, adam var uzaq edər. Bizdən sizə kuş sallıq, bizdən sizə, bizdən sizə dən verir, bizdən sizə yeddi köy, yeddi saray güvanı bizdən sizə. Yanar gider, ya hayva yanar gider, mənimsi ateş eden yanımda yanar gider. Zulm olub çox bizlərə, hiç rəhəm yox bizlərə. Öyrətdiğimiz avçılar vururlar ox bizlərə. Əyi dostu tapan ol, haqq işində kapan ol. Hər insan yıxa bili, iyid isə o yapan ol. Gözümüz dolacaqdı, gülümüz solacaqdı. Bilmirik gələcəkdə halımız nə olacaqdır. Gül evli, gül ergenə, arsızı yüz dağla savdı olan sav gül ergenə. Hürmətli misafirlərimiz və dinləyərlərimiz, təbii bu qasiyyəti düz xürməti da Təzilət Şəbab və Təzilət Təsəhəldən alabilirsiniz. Hər zaman bulunmaqdadır qardaşımız Haqqi və Salman yanında. Vur ərgənə, bəs oxu, vur ərgənə,
وفاسده روح ورسه و اوسانه وره رگنه Çölde çadırım olsa namartan dal istemem. Kuru yerde yatarsam kimseden mal istemem. Üç günlük dünyanı keramatla bitirrem. Günde su ekmek yesem minnetten bal istemem. Öz özüm tanıyanı her işim terse gelip. Şansım özü karadı, bakmağa fal istemem. Fakirlikten yaşadım, büyüklükte gözüm yok. Padişah da olursam, vallahi abdal istemem. Neler dama döndü, baktı adama döndü. Benim gülen gözlerim bulandı, neme döndü. Hayif şefsafa günler, kahre gama döndü. Çok abalı baş aldı, oldu madama döndü. Ustalar işe döndü, baktı girişe döndü. Eski demir kapılar indi kamışa döndü. Bütün gerçek işlerim dalgaya dişe döndü. Çağırsa uyarı döner, bırakı varı döner. Ne ölenler dirili, ne ömür geri döner. Kestiler xeyr zekatı, ezdiler memleketi, başımıza tökildi dünyanın felekatı. Tar kuşlar konan dergi, tar kuşlar konan dergi, kavulan dönen dergi, dizile Fırat bir olsa bu ateş sönen dergi.